Salam aleykum. Deməli, sıxlıq 1,25 qram bölü millilitr, həcm 320 millilitr, M buradan bərabərdir rho V. 1,25 vurulsun 320. Bu 400 qram məhlul eləyir. 10%lidir. 400 vurulsun 10 bölünsün 100. 40 qram həll olan eləyir. Yazıram həll olan 40 qram. 400'den də 40 çıxanda 360 qram su eləyir. Daha sonra burada yazıb ki, məhlulun üzərinə X maddəsinin 200 qram A faizli məhlulunu gəlirik. 200 vurulsun A bölünsün 100. Həll olan 2A'dır. Onda su 200 minus 2A'dır. Həll olan üzərinə həll olan gəlirəm. Suyun üzərinə su gəlirəm. 200 minus 2A. Daha sonra M qram suyu buxarlandırıram. Suyu sudan çıxacam. Minus M yazacam və məhlul 500 qram olur. Yəni məhlul burada həll olanla həll edicinin cəminə bərabərdir. 400 ilə 360, 40 ilə 360 eləyir 400. Bu da 200 eləyir 600. Müsbət 2A ilə mənfi 2A ixtisar gedir. Minus M bərabərdir 500. M buradan 100'ə bərabərdir. Mən tapdım ki, M 100'ə bərabərdir. İndi mən M-in yerinə 100 yazacağım. Bura M-i pozub yerinə 100 yazanda 360, bu da 200 eləyəcək 560. 560'dan 100 çıxanda 460. Yəni 460 çıx 2A eləyəcək. 460 çıxılsın 2A. Və burada həll olma əmsalı 250 qram bölü litr nə deməkdir? 1000 qram suda 250 qram həll olan, suyun altından suyu yazacağım. 460 çıx 2A. Həll olanın altından həll olanı yazacağım. 40 üstə gələk 2A. Bundan bu ixtisar gedir. Burada qalır 4. 4'ü vururam 40'a. 160. Vururam 2A'ya. 8'a. 460 çıxılsın 2A. Buradan 10A bərabərdir 300. A buradan 30'a bərabərdir. Və doğru cavab burada D bəndi olacaq. A 30, M 100 olacaq. 32-ci sualda lityum üstəgəl oksigen əmələ gəlir lityum oksid. Bu A mol X 4, 1, X buradan bərabərdir 0,25A. Natrium üstəgəl oksigen əmələ gəlir natrium peroksid. Bu A mol Y 2, 1, Y buradan bərabərdir 0,5A. Kalium üstəgəl oksigen, kalium superoksid. A mol Z 1, 1, Z də buradan bərabərdir A. X 0,25A. Y 0,5A. Z isə A'dır. Burada A hamısından böyük olduğuna görə hamısını A'ya gətirməyə lazımdır. 0,25 anı gərək 4'ə vurum. 0,5 anı gərək 2'ə vurum. Ona görə də burada deməli Z bərabərdir 2Y bərabərdir 4X. Burada da doğru cavab D bəndi olacaq. Növbəti sual kapron NH, karbon H2, 5. Bu şəkildədir. Polimerləşmə dərəcəsini bilmirəm. Metilin qrupu 3500'dür. Metilin karbon H2'lərdir. 5X'dir. Bərabərdir 3500. X buradan 700'ə bərabərdir. X'i pozub bura polimerləşmə dərəcəsinin yerinə 700 yazıram. Karbon hibrid orbitalları. Bunlar sp3 vəziyyətindədir. sp3 4 deməkdir. 4 dəfə 5'in 20. Bu da sp2 vəziyyətindədir. Bu da 3 deməkdir. Və 23 vurulsun 700 və 35-ci sualda 16100 eləyəcək. 37-ci sualda keton molekulunda birlik karbonun sayı karbonların ümumi sayının 60%'ni təşkil edir. Təbii ki, burada biz cavablarla işləməliyik. A bəndində 3 metil butanon. Baxın, oldu 3 metil butanon. Hidrogenləri düzəldək. Və burada birlik karbon metillərdir. 3 dənədir. Karbonun sayı 5 dənədir. 3 də 5'in 60%'ni təşkil edəcək. Daha sonra burada hidrolizin birinci mərhələsindən alınan duz Y-dir. Hidroliz edən duz X-dir. Hidroliz edən duz X-dir. Və burada deməli A bəndi bu hidroliz eləmir. İkisi də qüvvətlidir. Bu da hidroliz eləmir. Qaldı D.
C və Y bəndi. Təbii ki, burada hidrolizin birinci mərhələsindən deməli alınan Y. Yəni bunların hamısı hidroliz edir. Məsələn, kalium sulfit hidroliz edəndə bu zaman qələvi mühit kalium OH və əmələ gəl kalium hidrosulfit Y kalium hidrosulfitdirsə, bunun üzərinə natrium OH gəlsək, bu zaman əmələ gəlir kalium natrium SO3. Ancaq bizə lazımdır deməli normal duz. Bu 2 qat duzdur. Ona görə biz burada ancaq natriumlu birləşmənin üzərinə natrium OH gələ bilərik. Ona görə biz kaliumları götürmürük. Natrium karbonatın hidrolizin birinci mərhələsindən natrium hidrokarbonat əmələ gəlir. Aydındır. Və bu zaman burada artıq biz bunun üzərinə natrium OH gələndə bu zaman bunlar getdi. Əmələ gələn natrium 2 CO3. Yəni yenidən həmin biz o duzu əldə eləməliyik. Ona görə bu kaliumları gələ bilmərik. Ona görə doğru cavab burada 39-cu sualda D bəndi olacaq. Bu sual çox maraqlı bir sualdır. Deməli mis üzərinə gəlinsin. HNO3 mis NO3 2 üstə gəlinsin, NO2 üstə gəlinsin su. Burada deməli bunun üzərinə çox dayanmayaq. Sonra HNO3 parçalanır, NO2 üstə gəl, oksigen üstə gəl, su. Bunun da üzərində çox dayanmayaq. Burada deməli alınan qazlar azot dioksidlə oksigendir. Bunun molu və oksigenlə NO2 molunu bilmirəm. Ümumən bunlar 2,1-dir və burada buna biz yazacağıq deməli A mol. Buna yazacağıq deməli 2,1 çıxılsın A mol və orta molekül kütlə 44-dür. 44 bərabərdir. 46 vurulsun A üstə gəl oksigen 32. Aşağıda 2,1 çıxılsın A. Aşağıda bunların ümumi mollarının cəmi. Və buradan biz A-nı tapırıq. A bərabərdir 1,8. Deməli NO2 1,8 oldu. Onda oksigen 2,1-dən 1,8 çıxanda eləyəcək deməli 0,3. Amma dərhal NO2-nin bu rəqəmini gətirib burada yazmaq olmaz. Çünki NO2 aşağıda da var və oksigen ancaq aşağıki reaksiyada var. 0,3 oksigen alınanda görək NO2 nə qədər alınıb ikinci reaksiyada 1,2 alınıb. Deməli 1,8-in 1,2-si deməli NO2-nin 1,8-nin 1,2-si ikinci reaksiyadan alınıbsa, onda belə çıxır ki 0,6-sı da deməli birinci reaksiyada. Bura yazacağım, bura 2 yazacağım. Bizdən misin kütləsini soruşur. 64. Burada cavab deməli 19,2 eləyəcək D bəndi olacaq. Daha sonra burada alken, karbon, N, H2N'dir. Karbonun kütləsi 12M bərabərdir 4M. Üstə gəl 20. Hidrogenin kütləsi 2M bərabərdir M. M'in qiymətini burada yerinə yazıram. 12M bərabərdir 4 vurulsun 2N üstə gəl 20. Bu zaman 4N bərabərdir 20. M buradan 5'e bərabərdir və 5 dənə karbon ancaq B bəndindədir. Çünki burada 6 karbon, 4 karbon, 3 karbon, 6 karbon. Doğru cavab burada 42-ci sualda B bəndi olacaq. Daha sonra burada 3-cü dövr elementi yazıb 1S2, 2S2, 2P6, 3S2 gəldi çıxdıq 3-cü dövrə. S elektronu burada 2, 4, 6 dənə, P elektronu da 6 dənə. Bunlar bərabərdir. Ancaq şərtdə P elektronunun deməli 3 vahid çox olduğunu göstərənə görə bura biz 3P3 yazacağıq. Artıq P elektronu 3 vahid çox oldu və bu da ümumən üstləri toplayanda protonun 15 olduğu qənaətinə gələcəyik və 43-cü sualda A bəndi olacaq. Daha sonra burada kalsiyum hidroksid üstə gəlinsin. Deməli H3PO4. Baxın buradan kalsiyum ortofosfat alınıb. Kalsiyum ortofosfat, kalsiyum 3 PO4 2'dir. Yəni kalsiyum dioksid 3, bu isə 2. 19,6. Bura yazdıram 196. Nü 3. Buradan deməli A bərabərdir. Yəni A mol yazaq. A bərabərdir 0,3'ə. İkincidə kalsiyum hidroksid üstə gələk H3PO4. Burada kalsiyum dihidro
orta fosfat alınıb. Yəni bu 2 dənədir. Kalsium bir dənədir. 19,6 196 B1. Bu da B bərabərdir 0,1 eləyir. Sonra kalsium hidroksid üstə gəlinsin H3PO4. Burada kalsium hidro orta fosfat alınır. Kalsium HPO4. Bu 19,6. Bu 98. Bu C, bu da 1. Bu da deməli 0,2 eləyir və bunların cəmi 0,6 eləyir. 51-ci sualda doğru cavab D bəndi olacaqdır. Daha sonra çink üstə gəlinsin H2SO4 qatı. Buradan əmələ gəlir çink sulfat. Üstə gələk su. İndi bilmirik ki, buradan S mi alınır, SO2 mi alınır, yoxsa H2S mi alınır? Çünki şəraitdən asılı olaraq çink bunları verə bilər. Kükürt burada müsbət 6-dır. 0-a gəlsə 6 elektron almış olur. Müsbət 4-ə gəlsə 2 elektron almış olur. Mənfi 2-yə gəlsə 6-dan mənfi 2 8 elektron. Bizə 8 elektron yazdığına görə biz H2S yazacağıq. Deməli çink 0-dan gəlir çink müsbət 2-yə 2 elektron. Kükürt müsbət 6-dan gəlir mənfi 2-yə 8 elektron. 8 2. İxtisar 4 1 4'ü yazıram çinklərin qabağına. Kükürt sağda 5 dənə oldu. Bura 5 yazıram. Hidrogen burada 10 dənədir. İkisi H2S'də isə 8'i burada 4 yazıram. Və bu zaman 4,48 litr qaz yazıram. 4,48 aşağı yazıram 89,6. Əmələ gələn suyun kütləsi 40, bu da 72. Buradan deməli biz 4,48'i vururuq 72'yə, bölürük 89,6'ya və buradan biz tapırıq ki, üzr istəyirəm, burada 22,4'dür. 89,6 yapırım, 22,4'dür. Buradan deməli 4,48 vurulsun 72 bölünsün 22,4 və doğru cavab burada 14,4 eləyəcək və 52-ci sualda doğru cavab Y bəndi olacaqdır. 53-cü sual, kalsium karbonat üstə gəlinsin H3PO4, kalsium 3PO4 2, kalsium 3PO4 2 üstə gələk. Deməli kalsium karbonat üstə gələk H3PO4, kalsium 3PO4 2, H2O üstə gələk karbon dioksid. Burada deməli solda kalsium 3 dənə, bura 3 yazıram, PO4 2 dənə, bura 2 yazıram. Bu zaman deməli CO3 solda 3 dənə, bura 3 yazıram. Hidrogen solda deməli 6 dənədir. Burada 3 yazıram və əmsallaşdı. Burada deməli M qram 300 196 124 310. İndi hansıyla işləyəcəyik? M böl 300 M böl 196 hansı kiçik çox tam sərf olunur? Demək kalsium karbonat tam sərf olunur, onunla işləyirəm. M qram kalsium karbonatdan 124 qram kalsium orta fosfat 300'də deməli 310. M buradan bərabərdir. 300 vurulsun 124 bölünsün 310'a. M buradan 120'ye bərabərdir. Deməli kalsium karbonat bu da 120 imiş ilkin qarışıqda. H3PO4 də 120 qram imiş. Tapdıq M-i 120. İndi isə dedi ki, bayaqlarım kalsium karbonat tam sərf olur. Kalsium karbonat 120'dir. 120'nin hamısı sərf olunanda baxaq orta fosfat nə qədər sərf olunur. 120 vurulsun 196 böl 300 78,4 qram sərf olur. 120'nin 78,4 qramı sərf olunanda bu zaman 41,6 qram artıq qalır və artıq qalan burada A qramdır. M ilə toplayıram. 120 üstə gəl 41,6 doğru cavab 161,6 edəcək. 54-cü sualda 2NO üstə gəl oksigen 2NO2 ümumən taraldığı anında 0,8 mol qaz qarışığı alınıb. Onun 25% NO'dur. Yəni 0,8'in 25%, 0,8 vur 25 bölü 100. Yəni 0,2'si NO'dur. 25% da oksigendir. Yəni 0,2'si də oksigendir. 50%, yəni 0,8'in 50%, 0,4 NO2'dir.
K tarallıq bərabərdir NO2-nin kvadratı, yəni 0,4 bölü 0,4. NO-nun kvadratı 0,2 bölü 0,2 və oksigen 0,2. Bundan bu getdi ixtisara 2. Bundan bu getdi ixtisara 2 və 4'ü bölürəm 0,2-yə. 4 bölünsün 0,2. Bu da deməli 20'yə bərabər olacaq.